Bismillahirrahmanirrahim. Assalamu alaikum, hürmetli televizyon görüşler. İstiklal gündelik haberlerimizi görüşenlerden kızgın karşılayalımız. Ben Abdullah Yılgın. Programımızda vatanımız Şarkı Türkistan ve dünyada bulunan gün tertipteki haberlerine huzurunla sunuşuk derişimiz. Kınemsiz dıktanlar ekranımızda bulsun. Xitay 5. iyul kırgıncılığı cinayetini bihaterlik tedbiri deb akıl edi. Şinhua agentliğinin bugünkü haberde bildirilişe, atılmış Abdunum rayonluk akbarat işhanesi 5. iyul kırgıncılık cinayetinin 13 yıl bolgan 5. iyul günü Beijing'de muhbirlerini kütüveliş yığını açkan. Yığında 5. iyul kırgıncılık cinayeti ve nöbeti Şarkı Türkistan'da lagerlerini tahsis kılıp icra kılıp atkan irki kırgıncılık cinayetini bihaterlik üçün elinğen tedbir işkerlikini bildirip özünü aklaşkıtırışkan. Yığında atılmış Şinjan Uyghur Abdunum rayonluk akbarat işhanesinin bayanatçısı Elican İnayet, Xitayının Şarkı Türkistan'da terörlükü karıştırış bahanesi bilen kişilik hukukunu depsende kılgalıqı hakkıdaki sualıga cevap verip, mürekkep terörlükü karıştırış şaraiti astıda özlerinin BDT'nin halkaralıq terörlükü karışı strategisi boyunca iş görüp, terörcilerini kattık cazalaş arqılıq Şinjan'ın bihaterliki kapaletki igi kılındı. Tərbiyələş mərkəzlərini təsis qılıb, aşqulluqnun aldı elinib, 4 ildən beri Şinjanda heç qandaq vəqə çıxmadı deyə bildirilgan. O söz deyənə növbəti Şərqi Türkistan xalqına yürgüzüb atqan kişilik hüquq təfsəndikli qılmışlarını terrorluğa qarşı elinğan tədbir deyə aqlab, cinayi qılmışıdan özünü qaçırğan. Küzətkücülər muhacirətdəki mutlaq köpsallıq Şərqi Türkistan xalqının 5-6 ildən beri vətəndəki uruq tuqqanları bilan əlaqə qılalmaganlığını Yeni bir kısımının alakılgalıqı sebeplik vatendeki tukkallarının cazalan gallıqını, bunun halkara cemiyetki aşkarı bir hakikatki aylan gallıqını, Xitay dairelerinin Türkiye, Kazakistan, Japonya, Germaniya, Avustralya kadarlıq devletlerde devamlaşıvatkan Ailem Qayarda namlıq namayış hareketindeki namayışçılarının talepige tekçi hiçkandıq cevap verilme gellikini. Eksici yukurqıdık numussuzlarcı bahani görsetgellikini, Xitay'nın bu sahtipazlikini içip taşlaş üçün, Muhacirettiki Şarkı Türkistan halkının bununla küçülük ve aktif inkas kaydırışı gerektiğini bildirişmekte. Xitay yadro iktidarını küçe yetişme xistide baş kurulduğun bomba koyup beri süpüsü ornatkan. New York vaxtı gezdiğinin 5. iyoldaki haberde bildirilişçe Xitay'nın garbi şimalıda strategilik yadro iktidarını küçe yetişme xistide Başkurulduğun bomba koyup beri süpüsü ornatkallıqı ayıplendi. Xabirde kayıt kılınışça, Amerika tətqiqatçıları Xitayının garbi şimaldaki kumluqda 119 tiplik kıtalar ara balistik başkurulduğun bomba koyup beri süpüsünü bayqıgan. Xitayının bu hareketi strategilik yadro iktidarını küşeytiş planını yolu koyuvatkallıqını körüstü beridiken. Tətqiqatçılar bu əhvalini Sodu Süni Hemra resimede bayqıgan bulup, Bu orun Gensu ölkesine caylaşkan uymanlıktaki kumluqtan çetidiki Yumen şehrinin garbi canubi rayonu deyken. Xalqara Tətqiqat İnstitutu Yadro Qorallarının Tarqılışıqı Qarıştırış Tətqiqat Mərkizinin Xitay Yadro Programması Mütəxəssisi Jeffrey Lewis bu axtı muhbirlarının telefon ziyaretini qubul qılıp, Xitay lahiligen kontrol mərkizi və quyub beri süpsinin başqa işlarqı işildilişini təsavvur qılış qiyin deyken. Bildirilişçe Xitayning mazkur başqurulduğun bomba koyup beri süpüsinin kurulması Amerikanın yadro kural amberini zamanivileştiriş planı haqqıda münazir qozğışı mümkün iken. Bu belkim sabıq Trump hükümetige oxşaş Biden hükümetinin Xitayna strategilik kurallarını kontrol qilish söhbetige qoşvelişi üçün tirişişiga sebep bolishi mümkün iken. Nöbette bu söhbet hazırga kadar pekat Amerika, Sovet İttifaqı ve Rusiyaga çetildigan bolup, ama Xitay kural kontrol qilish söhbetige qatnışını izkil rad qilip, Yadro Qural Amberi'nin dünyadaki iki çoğun yadro devletinin köp küçük işkerlikini dava kılıp gelgen. Malum buluşça, Xitay Taşqı İşlar Ministerliği bu mahbi uğrun doğrusudaki meselelerge tekçe cevap vermegen. Amerika Taşqı İşlar Ministerliği'nin bayanatçısı Ned Price bu axtı soralgan suallarga cevaben, Xitay'nın bu xil kuruluşunu köpeytişi kişine endişik salıdu degen. Xitay 2019 yılı elan kılgan en yeni devlet müdafiye stratejisi hakkında yadro küçünü devlet bihaterlikini qoğdaş üçün talep kılınan en tüven seviyede saklaydı diyen. Xitay yana yadro korallarını tüncü bulup işletmezlikke şundaklı yadrosuz devletlerge karşı yadro korallarını işletmezlikke vədi bergen. Xitay Afganistan'da Amerika'nın boşluğunu toldurmakçı mı? Hürriyet Toru'nun bugünkü haberde bildirilişçe, Amerika Afganistan'daki bazılardan çekinişini asasen tamamlayan bir payette, Xitay uruştun herip ketken devletki kirişki tayarlı kılmaqta.
Kabul əməldarları Beycanın bir bəlvaq bir yol təşəbbüsü astıda 62 milyard dollarlıq Xitay-Pakistan koridorunu kengaytışını oylaşıb atıdı. 2013 yılı Xitay reisi Xi Jinping eylən qılğan və 2017 yılı dövlətinin asasi qanunuğa kirgüzülgən bir bəlvaq bir yol türü bilən Xitay dünyanın hər qaysı yaylarıdaki ul əsləhə və qatnaş türlərəgi məbləq silişi arqalıq təsir dairəsini aşırışını məqsəd qılmaqda. Xitay Pakistanın qərbi şimalıda Afganistan bilən Peşavur otdırısı da yol yasımaqçı. Yıqınqı 5 yılda Xitay türlük məbləqlər bilən Afganistanını bir bəlvaq bir yol türüge kirgüzməkçi boldı. Amma hazırqı qədər Amerikanın bu dövlətdiki mövcudluqı Kabulun aldını tosub durdu. Analizçilər növətdə Amerika bolmağan əhval astıda Xitayının Kabul tərəfindən qarşı elinişinin mümkünlüyünü bildirişməkdə. Amma bəzi analizçilər Xitay Afganistanğa girgən təqdirdə Talibanın hücumuğa uçuraş ehtimallığının yuqarı ikənliyini bildirişməkdə. Yeni Zelandiya İşçilər Partiyası Xitayını adam orqanlarını məcburi yığıbalğanlığı haqqında ayıbladı. Fransiya Xalqara Radiosunun 5-ci iyuldaki xəbərdi bildirilişçə, Yeni Zelandiya İşçilər Partiyası Xitay əməldarlarının adam orqanlarını məcburi yığıbalğanlığını ayıbladı. Xəbərdə qeyd qılınışçə, Yeni Zelandiyada hakimiyyət yürgüzüvatqan İşçilər Partiyasının parlament əzaları Xitayını adam orqanlarını məcburi yığıbalğan deyə ayıbladı. Yerlik taratqularının körüstüşçə, İşçilər Partiyasının yuqırqı sözləri Xitayını tənqid qilishdən özünü qaçırıb kilivatqan məzkur partiyaga nisbətən yenilik ikən. Yeni Zelandiya Dövlətlik Radiosu RNZ-nin 5-ci iyul ötküzülgən proqramısıda hakimiyyət peşidiki İşçilər Partiyasının parlament əzası Luisa Valni ziyarət qılğan. O, muxbirğa Xitaydiki bir qısım kişilərinin yer şardiki qaranğu bazar sodisi üçün yürək, öpkə, köz və teri qatarlıq əzalarını yığıvelişqi məcburlanğanlıqını bildirdi. O, Angliya ayal padişahinin məsləhətçisi Geoffrey Nice eylən qılğan təkşürüş dokulatını nəql keltirib, siyasi məhbuslarının içki əzaları Xitay tərəfindən davamlıq məcburi yığıvelinib, xalqaradiki içki orqan bazarğa elib kirildiğanlıqını bildirgan. O, yana Yeni Zelandiya hökumətiki təklif berib, bu məsələgi münasibətli qanun çıxırıb, Yeni Zelandiyada yötkəb köçürülgən əzalarının Xitaydan kəlməgənlikəki kapalı tıqılış, həm də ianı qılış cəryanının əxlaq qaidisigi maskildiğanlıqını ispatlaş kerak degan. Luisa Val söz deyənə Xitay davamlaşdırıbatqan neçə milyon adamını lagırıqı solab məcburi əmgəki seliş məsələsini tilğa alğan. O yana hökumətini Angliya və Kanadağı əgişib məcburi əmgəki qarışdırış qanununu maqullaşı kerakligini oturğu qoyğan. Yeni Zelandiya radiosu Canterbury Universitetinin Xitay məsələri mütəxəssisi Bradinin sözü nəql keltirib, Yeni Zelandiyada hakimiyyət yürgüzüvatqan İşçilər Partiyasının Xitayını nəhayət az tənqidləydiğanlığını Məzkur partiyanın Xitay haqqında söz qılğandımı Xitayını narazı qıldığan səlbi sözlərini nəhayət az işildiğanlığını. Baş minister Jacinda Ardern bilən Taşqı İşlər ministri Mahutanın proqramığa çıxışını rədd qılğanlığını Xitayının Yeni Zelandiyada turuşluq baş elçixanasının bu xəbərinin məzmunu haqqında ifadə bildirişini rədd qılğanlığını bildirdi. Xitay mücməl tökmətlər bilən 5 kişini tutqun qılğanlığını aşkarıldı. Tangırtaq torunun 5-ci iyuldakı xəbərdə bildirilişçə, atalmış Şinjan Uyğur Abdum rayonluq alaqı toru uçuruşxanası, atalmış Abdum rayonluq CX nazarati, atalmış torda qanun belgilənlərgə xilaflıq qılğan degan mücməl tökmətlər bilən 5 kişini tutub toxtutub qoyğanlığını aşkarlığan. Xitay rejimi işğal tarixidən başlayıb Şərqi Türkistan xalqını hər xil bahanələr bilən bastırıb gəldi. Və terror siyasəti icra qılıb sansızlığan Şərqi Türkistan xalqını xiyali tökmətlər bilən yox qılıb gəldi. 2017-ci ilə gəlgəndə texamı qəbih vasitələrini işqə salıb, məhəllə komitetindəki qorçaq əməldarlara adam tutuş vəzifəsi tapşırıb, səbəbsiz tutqun qılış terror siyasətini başlayan idi. Xitay bu xil terror siyasətini bugünkücə davamlaşdırmaqda. Xəbərdə aşkarlanışca, Xitay özünün Şərqi Türkistanda icra qılıbatqan bastırış, qırğın qılış cinayətini yuşuruş məqsədə tutup toxtutup qoyulğanların kimlikini yuşurup, cəzalanğan kişinin kimlikinin ornini X bilən ifadələgan. Qashqar vilayətindən bir kişini 4-cü ayın 7-ci günü uçuruluşuş quralından faydalanıb dini əsəbilik ideyasını tərğib qıldığan ünsinni tarqatqanlığını bahanə qılıb, atalmış torda əsəbilikni tərğib qılış cinayəti artıb qolğa alğan. Qashqar vilayətindən yana bir kişini oxşaş xəbərləşiş quralından faydalanıb milli öçmənliyi qutrat qolluq qıldığan ünsinni tarqatqanlığını bahanə qılıb, Atalmış milli öçmənliki qutrat qolu qılış cinayəti artıb qolğalğan. Xəbərdə yana Xotan vilayətindən bir kişini 5-ci ayın 2-ci günü oxşaş vasitə bilən atalmış milli öçmənliki qutrat qolu qılış cinayəti bilən toxtub qoyulğanlığını,
Aqsu vilayetidin yana bir kişini pitni iğva tarqatı deb ayıplab toxtıp qoyğanlığını aşkarlığan. Kuzatkuchilar Xitoyning Sharqi Turkistonda ijro qilayotgan bostirish qilmishlari xalqaroda fosh bo'lib, xalqaro jamiyatning ayiblashi va jazolashiga uchragan bo'lsa-mu, biroq ijro qilayotgan jinoiy qilmishlarini yana davomlashtirib kelayotganligini, Xitoy o'zining jinoiy qilmishlarini inkor qilish bilan birga har xil razil vositalar yolg'on maydon yasash orqali o'zining jinoiy qilmishlarini xalqaro jamiyatga yo'lliq ko'rsatishga tirishayotganligini bildirishmoqda. Minglarcha Afg'oniston askari Taliban hujumidan qochib, Tojikistondan panohlik tiladi. Taliban hujumlaridan qochgan mingdan ortiq Afg'oniston askari Afg'oniston chegarasidan o'tib, Tojikistondan panohlik tiladi. Tojikiston Davlat Bexatarlik Komitetiga qarashliq chegara mudofaa qismlari axborot ishxonasi tomonidan e'lon qilingan bayonotda Talibanning Afg'onistonning Badakhshan viloyatiga qarashliq Xoxon, Shikay, Nusay, Muhimay, Shungun va Sultan Oltiroq rayonlariga hujum qilganligi bildirildi. Bayonotda Talibanning hujumidan qochgan 1377 dan ortiq askarning davlat chegarasining o'xshamagan joylaridan Tojikistonga o'tganligi uqtirildi. Hozir Tojikiston Afg'oniston chegarasidagi vaziyatning Tojikiston chegara mudofaa qismlarining kontrolligida ekanligi ta'kidlandi. Tojikiston Afg'oniston chegarasiga 20,000 askar avatdi. Tojikiston prezidenti Imomali Rahmon Afg'oniston chegarasini kuchlantirish uchun 20,000 zapas askarni safarbarlikka keltirish farmoni tushirdi. Tojikiston prezidentlik mahkamasi axborot ishxonasining bayonotida bildirilishicha, Imomali Rahmon boshchiligida milliy xavfsizlik kengashi yig'ini ochilgan bo'lib, yig'inda Tojikiston Afg'oniston chegarasining navbatdagi vaziyati, chegara rayonlarida bexatarlikni kafolatga ega qilish va chegara qo'g'lashni kuchlantirish uchun yo'lga qo'yilgan siyosatlar muzokara qilingan. Davlat chegaralarini qo'g'dash uchun chegara qo'g'dash iqtidorini kuchlantirish va ba'zi rayonlarga zapas qismlarini avatish farmoni tushirilgan yig'inda chegara hal qilgan jinoyatlar va chegaraga xiloflik qilishning oldini olish masalalari muzokara qilingan. Yig'inda Imomali Rahmon Davlat mudofaa ministrligiga Tojikiston Afg'oniston chegarasini kuchlantirish uchun 20,000 zapas askar avatish farmonini tushirgan. Yaqinqi kunlarda Talibanning Tojikiston chegarasiga yaqin ba'zi rayonlarni qo'lga tushirishi bilan ikki davlat chegarasidagi vaziyat jiddiylashgan bo'lib, bir qancha kun ichida Talibanning hujumidan qochgan 1500 Afg'oniston askari Tojikiston zaminida panohlangan edi. Qozog'istonda yaqinqi 24 soat ichida Xitoy yuqumi eng yuqori palliga chiqdi. Qozog'istonda yaqinqi 24 soat ichida 3003 kishida Xitoy virusi bayqalib, yuqum boshlangandan buyonki kundalik eng ko'p yuqumlanish nisbati sifatida ro'yxatga ilindi. Qozog'iston Sog'liqni saqlash ministrligining sog'liq ma'lumotlariga qaraganda yaqinqi 24 soat ichida 3003 kishida Xitoy virusi bayqalgan. Shuning bilan yuqum boshlangandan buyonki kundalik eng ko'p son sifatida ro'yxatga ilingan. Hozir Qozog'istonda umumiy yuqumlanganlarning soni 433931 kishiga yetgan. Xitoy virusi tufayli qaza qilganlarning soni yaqinqi 24 soat ichida 26 kishi eshib, jami 4444 ga yetgan. 21 iyunda Xitoy virusining delta varianti tunji qitim poytaxt Nur-Sultonda bayqalgandan keyin karantin qilish tadbirlari kuchaytirildi. Bo'libmi mulozamat sohasida vaksina emlanmaganlarning xizmat vaqtiga cheklama qo'yildi. Salomatligida masala ko'rilmagan va vaksina emlashni rad qilgan mulozamat sohasidagi xodimlarning bo'lsa, har 7 kunda bir qitim passiv PCR tekshirishini ko'rsatishi shart qilindi. Shahardagi savdo saroy, qahvaxona va oshxonalarning xizmat vaqtiga mo cheklamalar yo'lga qo'yildi. Hurmatli televizor ko'ruvchilar, shunday qilib bugungi xabarimiz mush yerda oxirlashdi. Atki xabarimizni ko'rishguncha sizlarni janobi Alloh topshiramiz. Shunday qilib programma oxirida ekran orqasidagi barcha xizmatdoshlarimga ko'pdan-ko'p rahmat aytaman. Assalomu alaykum va rahmatullohi.